Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağa və videonu bəyənməyə sizdən xahiş edirik. Azərbaycanın Noyabrın 21-inə gözlənilən hava şəraiti açıqlanıb. Noyabrın 21-də Bakı və ətraf şor yarımadasında bəzi yerlərdə ara-bir yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində leysan xarakterli olacağı ehtimalı var. Ara-bir güclənən şimal-qərb küləyi gündüz mülayimləşəcək. Havanın temperaturu keçək 9-11 dərəcəcədir. Günün birinci yarısında 11-13 dərəcəcədir. Günün ikinci yarısında 7-9 dərəcə istiləcək. Atmosfer təzyiqi 748 mm civa stulundan 759 mm civa stuluna yüksələcək. Nisbi rütubət 75-85 faiz olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağışlılıq olacağı gözlənilir. Ayır-ayırlı yerlərdə lənsan xarakterli intensiv olacağı, dağlıq və dağətə ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq, qab küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə temperaturu gece 5-10 dərəcə istidir, gündüz 11-16 dərəcə istidir. Dağlarda gecə 2-6 dərəcə aşağıda, gündüz 2 dərəcə aşağıdadan 3 dərəcədə hiss olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.